Salam, bildiyiniz kimi belə sual-cavablar hazırlamışam bütün siniflər üzrə. Artıq Atropatena bölməsindəyik. Ona görə də oradan sual-cavabı deyəcəm. Amma bu sual-cavabı əldə etmək istəyənlər, deməli, yəni bir sinif təxmini olar, iki sinif daha doğrusu 5 manat olar təxmini. Deməli, əlaqə nömrəsi də 055 879 83 28. Zəng edib əldə edə bilərlər. Cavablarını da burada videoda səsləndirəcəm indi. Video uzun olmasın deyə sualın nömrəsini və cavabını deyəcəm birbaşa. 1. Atropat. 2. Atropatın 3-cü Daraya kömək etməməsi. 3. Kadüsilər, Albanlar, Saklar. 4. Atropat. 5. Albaniyada yuxarıdakı dağlar. 6. Babili. 7. Strabon. 8. Atropatilər. 9. Mag, Müq, Kadüsi, Kaspis və Saklar. 10. Müqlər. 11. Saklar. 12. 12 Kadüslər. 13. Midiyada daha çox bitdiyi üçün. 14. Qazaka, Fraspa, Fanaspa, Aqnazana. 15. Qazaka və Fraspa. 16. Fraspa. 17. Eradan əvvəl 223. 18. Parfiyalılara. 19. Eradan əvvəl 53. Roma məğlub olur. 20. Karra. 21. Şərq torpaqlarını ələ keçirir, Makedoniya İsgəndər imperiyasına bənzər dövlət qurmaq. 22. Eradan əvvəl 36. 23. Zərdüştlük. 24. Xeyir və şər qüvvələr. 25. Su, od, torpaq və hava, yəni külək. 26. Zərdüştlük. 27. 1-ci Daranın Bistun qayasında eradan əvvəl 6-cı əsrdə yazdırdığı kitabədə. 28. Anketil Duperron. 29. Xəstələnmə, zəiflənmə. 30. Makedoniyalı İsgəndər. 31. Mühüm ticarət yollarının ekvatorundan keçməsi, həm də imperiyanın şərq vilayətləri ilə əlaqələrində əsas rol oynaması idi. 32. İsgəndər xalqı cəzalandıracaqdı. 33. Atropat. 34. Artabazana. 35. Atropatena atları. 36. Eradan əvvəl 190. 37. Yunan Makedoniya istilaçılarının varisi kimi baxdıqları üçün. 38. Strabonun coğrafiya əsəri. 39. Artabaz, 40 da Artabazdır. 41. Ariobarzanı, 42. Avesta. 43. Hindistanda Parslar, İranda da Gəbirlər. 44. Bizanslılar. 45. Yunan tanrıları. Bu qədər yenə dediyim kimi əldə etmək üçün yaza bilərsiniz. Sağ olun.